Həbsxanadan qaçmaq istəyi hər məhkumun ilk həbs günündən etibarən düşündüyü, amma həyata keçirilməsi elə də asan olmayan planlardandır. Çünki həbsxana tarixində çox saylı belə cəhdlər olub və demək olar ki, hər 100 hadisədən 98-i uğursuzluqla nəticələnib. Amma buna baxmayaraq, həbsxana həyatından qaçan və insanları heyrətə salan bir çox hekayələr də var. Bugünkü videomuzda həbsxanadan qaçan bəzi insanlar haqqında olacaq. Ted Bundy adlı Amerikalı qatil 30-dan çox qadını öldürdüyü üçün 3 dəfə həbs edilib və onlardan ikisində qaçmağı bacarıb. Psixi pozuntusu olan Bundy'nin qətl üsulu boğmaq və başa şiddətli zərbələr vurmaq idi. O, 1975-ci ildə polis qadını qaçırdığı üçün həbs edilir. Ona qarşı irəli sürülən bütün ittihamlar rədd etsə də, haqqında araşdırılma aparılır. Maraqlısı odur ki, Bundy özü də vəkil idi. Bu səbəbdən o məhkəmədə özünün vəkilliyini edir. Məhkəmə prosesləri zamanı ona qarşı irəli sürülən iddialar əsasında hüquq kitablarına baxmaq məqsədi ilə kitabxanaya getmək icazəsi alır. İstəyi qəbul edilən Bundy məhkəmə binasının ikinci mərtəbəsində yerləşən kitabxananın pəncərəsindən tullanaraq qaçır. Ancaq bir həftə sonra tutulur. Bu dəfə həbs edilən qatil tək qaldığı kamerada tunel qazır. Tunelin bir ucu türmə rəisinin evinin həyətinə çıxır. Xoşbəxtlikdən o qaçan gecə evdə heç kəs olmur. Bundy evə girərək rəisin paltarları vasitəsilə özünə yeni imic yaradır və Floridaya qaçaraq cinayətlərinə davam edir. Bir çox Amerikan filmlərinin ilham qaynağı olan bu qatil bir neçə cinayətdən sonra həbs olunur və edam edilir. Vasilis Palekostas kriminal aləmdə daha çox Yunan Robin Hood kimi tanınıb. Bu şəxs oğurladığı pulları kasıb ailələrə paylaması ilə məşhurdur. Həbs edilən Yunan Robin Hood 25 il azadlıqdan məhrum edilir. Ancaq həbsxanadan qaçış planını reallaşdıra bilir. Yunan Robin Hood'un qaçış planı filmi xatırladır. O, həbsxanadan helikopterlə qaçır. Palekostasa bu işdə qardaşı yardım edir. Həyatını təhlükə altına qoyan qardaşı, Palekostas'ı kirayələdiyi helikopteri ilə həbsxana bağçasına enərək qaçırdır. 2 il qaçaq həyatı yaşayan Vasilis Palekostas təkrar yaxalanır. Amma bu dəfə də həbsxanadan qaçmağı bacarır və özü də yenə də helikopterlə. İkinci qaçış 2009-cu ildə reallaşır. Palekostas bu dəfə də həbsxana bağçasına enən helikopterlə qaçır. Həbsxana nəzarətçiləri helikopteri görsələr də, həmin helikopterin gələn müfəttişlərə aid olduğunu düşünürlər. Ancaq onlar bu helikopterin Vasilis Palekostas'ı qaçırdığını ağıllarına belə gətirmirlər. Mərkəzi ABŞ-a bağlı dövlət olan Hondurasda filmlərə mövzu ola biləcək bir hadisə baş verib. Belə ki, 2015-ci ildə həbs olunan Francisco Herrera Argueta məhbusluq həyatından canını qurtarmaq üçün sarı parik, qara qadın eynəyi, saxta sinə, dekolte köynək və mavi yubka ilə özünü qadına bənzədib. Lakin onun cəhdi uğursuzluqla nəticələnib. Yüksək Təhlükəsizlik Xidmətinin fəaliyyət göstərdiyi cəza evindən saxta qadın şəxsiyyət vəsiqəsi ilə çıxmağa çalışan məhkum, qalın səsi və kobud yerişi ilə özünü ələ verib. O, yenidən həbs olunub. Qeyd edim ki, həbsxana həyatından qaçış planlarının müxtəlif formaları mövcuddur. Məsələn, vəkilin, həbsxana nəzarətçisinin geyimində həbsdən qaçış planı həyata keçirənlər olub. Başqasının geyimi ilə qaçış planını həyata keçirənlərdən biri məhkum Charles Victor Thompsondur. Belə ki, keçmiş sevgilisini qətlə yetirməkdə təqsirli bilinərək ömürlük azadlıqdan məhrum edilən Thompson hökmdən narazı qaldığı üçün qaçış planı hazırlayır. Thompson digər məhbusları kimi nə tunel qazır, nə də helikopterə minib qaçır. Thompson əvvəlcə saxlanıldığı kameraya paltar keçirdir, sonra isə vəkili ilə görüş tələb edir. O, vəkili ilə görüşü zamanı otaqda paltarını dəyişir və məhkumlar üçün nəzərdə tutulmayan qapıdan çıxıb gedir.
Çıxışda nəzarətçilər ondan şəxsiyyət vəsiqəsi tələb edirlər. O isə özünü itirmədən həbsxana vəsiqəsini təqdim edir. Nəzarətçilər diqqətsiz şəkildə vəsiqəsinə baxıb onu buraxırlar. Çünki onun əynində olduqca bahalı və şux kostyum var idi. Olduqca adi qaçış planı ilə həbsdən çıxmağı bacaran Viktor bunu qeyd etmək fikrinə düşür. Həddindən artıq içib sərxoş olan Viktor ətrafdakiləri narahat etməyə başlayır. Dava çıxardığı üçün polis çağırılır və o yenidən həbs edilir. Alfiya Hins 20-ci əsrdə çox məşhur olmuş bir ləl-cəvahirat oğrusu olub. Günahsız olduğunu deyən Hins 3 dəfə İngiltərənin ən yaxşı qorunan həbsxanalarından qaçmağı bacarıb. İlk qaçışda qaldığı kameranın açarının formasını əzbərləyib, ilk fürsətdə eynisini hazırlayır. Bununla həbsdən qaçır, amma 8 ay sonra yenidən tutulur. Bütün nəzarətçilərə tapşırılır ki, ona bir də açar göstərilməsin. Bu səbəblə o, məhkəməyə müraciət edir. Məhkəmə zamanı ayaq yoluna gedir və əvvəlcədən hazırladığı qandal açarları ilə qollarındakı qandalları açır. Ona nəzarət edənləri isə ayaq yoluna kilidləyərək aradan çıxmağı bacarır. Uzun illər qaçaq yaşayan Hinsinin həbsə girib yenidən qaçması o qədər təkrarlanır ki, nəticədə o tamamilə azad edilir. Richard Lee soyğun zamanı bir adamı öldürdüyü və birini yaraladığı üçün ömürlük həbs cəzası alır. Ancaq elə polis bölməsində dodaq balzamından istifadə edərək qandalları qolundan çıxararaq qaça bilir. Sonradan həbs edilir və cəza alır. 4 ildən sonra havalandırma boşluğundan istifadə edərək həbsdən qaçır. Cəmi 10 ay azadlıqda qala bilir, sonra yenidən tutularaq yüksək səviyyədə nəzarət edilən həbsxanaya salınır. Həbsdə olarkən poçt çantaları təmiri işi ilə məşğul olur. 2006-cı ildə çantalardan birinin içinə girir və çanta daşıyan yük maşınına yüklənərək aradan çıxır. Bu qaçışdan sonra axtarılmağa başlanır və bir polis məmuru tərəfindən saxlanılır. Şəxsiyyət vəsiqəsi olmayan Richard 2 fərqli ad deyərək gözə görünməz şəkildə aradan çıxa bilir. O bu məharətinə görə hələ də azadlıqdadır. Donald Newbury, Patrick Murphy, George Rivers, Joseph Garcia, Randy Halprin, Mikhail Rodriguez və Larry Harper'dən ibarət məhkumlar 2000-ci ildə nahar yeməyi zamanı 11 həbsxana işçisini və 3 məhkumu əsir götürürlər. Nəzarətçilərin paltarını geyinib, qapıda həbsxana avtomobilinə minib qaçırlar. 2000-ci ilin dekabr ayında onları tanıyan bir nəfərin ifadəsi əsasında yerləri müəyyən olunur. Nəticədə saxlanılan zaman 4 nəfər təslim olur, biri intihar edir, digər ikisi isə bir müddət sonra polis tərəfindən yaxalanır. Amerikanın Kentucky əyalətində Lexington türməsindən qaçan cinayətkar Robert Wick mənfi 20 dərəcə şaxtaya dözə bilməyib, həbsə geri qayıtmaq istəyib. 11 il həbsə məhkum olan 42 yaşlı Wick türmədən qaçdıqdan sadəcə bir gün sonra polisə zəng edərək həbsxanaya geri qaytarılmasını xahiş edib. Qeyd edim ki, 2017-ci ildə ölkəmizdə də belə bir hadisə baş verib. Lənkərandan Bakıya gələn qatardakı xüsusi təyinatlı vaqondan kriminal aləm üzvləri Əli Ağami və müğənni Fədai Laçının sevgilisi, qoca ləqəbli avtoritet Etibar Məmmədov qaçmaq istəyib. Onlar bir neçə dəfə xüsusi təyinatlı vaqonla Lənkərana aparılıb gətiriliblər. Məhz həmin qatarla mütəmadi səfər etmələri məhbuslara plan qurmaq üçün fürsət yaradıb. Onlar bu məqsədlə 6 bucaqlı formada olan xüsusi açar əldə edərək pəncərənin dəmir barmaqlıqlı çərçivəsini çıxartmaqla qaçıblar. Hadisədən bir neçə gün sonra Əli Ağami Şirvanda həbs edilib. Etibar Məmmədov isə hüquq mühafizə orqanlarının keçirdiyi əməliyyat zamanı öldürülüb. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.